Bakının bəzi magistral yollarında işıqlandırma sistemi ilə bağlı müxtəlif problemlər hələ də müşahidə olunmaqdadır. İşıq dirəklərinin yoxluğu gecə saatlarında yolları qaranlığa qərq edir və qəzaların sayını artırır. Paytaxtın mərkəzi yolları işıqlandırılsa da, kənar yollarda işıqlandırma problemi hələ də qalmaqdadır. İndi söhbət açacağımız yolda axşam düşən kimi qaranlığa bürünür. Bu problem həm piyadalar, həm də sürücülər üçün təhlükə yaradır. Söhbət Böyükşor gölü üzərindən çəkilən avtomobil yolundan gedir. Burada işıqlandırma sistemi ümumiyyətlə yoxdur. Söz gedən yol Ziya Bünyadov prospekti ilə Balaxanı Binəqədi avtomobil yolunu birləşdirən ümumşəhər əhəmiyyətli avtomobil yoldur. Avtomobil yolunun işıq əvəzinə ölüm sastığını desək, yəqin ki yanılmarıq. Yeri gəlmişkən mövzuya əvvəlki materiallarımızın birində də toxunmuşduq. Məsələ ilə bağlı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə əlaqə saxlamışdıq və qurumun mətbuat xidmətinin rəhbəri Anar Nəcəfli bildirmişdi ki, sözgedən ərazinin işıqlandırılması istiqamətində tədbirlər görülür. Gördüyünüz bu yol Böyükşor gölü üzərindən çəkilib. Bu yolda sürücülərə çətin anlar yaşadan əsas səbəb gecə saatlarında işıq dirəklərinin heç birində işığın yanmamasıdır. Statistika göstərir ki, qəzaların əksəriyyəti qaranlıq yollarda baş verir. Əslində, yollarda işıqlandırmanın yoxluğu və ya çox zəif olması, piyada zolaqlarının olmaması piyadalara arzu olunma sərbəstlik yaradır. Onlar istədikləri yerlərdən, istədikləri vaxtda yolu keçməyə cəhd edirlər. Bu da qəzalara yol açır. Tez-tez istifadə edirsiniz bu yoldan? Bəli. İşıq olsa yaxşı olar da, qardaş. Biri var olmaya, biri var olsa əla olar da. Yəni, orada yanır, məsəl üçün, əladır. Yaxşıdır bəy. Yanmır, bu adiyyəti orqanlar var da, məşğul olsunlar, yandırsınlar da. Valla yansa daha yaxşı olar da. Düz deyin de orada yaşayış yoxdur, orada piyada keçidi zadı yoxdur. Ama yenə də yansa daha yaxşı olar. Yolların qəza şəraitinin ən çox olan işıqlandırmadır. Gecə işıqlandırması. Və ümumiyyətlə bu yol. İşıqlandırmanı çəkirlər, bir də görürsünüz söndürürlər. 2 saat, 3 saat yanmır. Yəni işıqlandırma olmur. İstərsəməz qarşı tərəfdə qarşıdan gələn maşın işıqlandırma vurur gözü və insan sənəcə gecə vaxtı işdən çıxırsan, yorğun, arğın, yuxulu çaşırsan. Amma işıqlandırma olsa qəza ümumiyyətlə belə deyək də 50-50-yə düşəcək. Yollar o qədər qaranlıqdır ki, sürücülər nəinki piyadanı, hətta digər maşını görməkdə belə çətinlik çəkirlər. Bu hal hər il neçə-neçə insanın canını alır. Yolda dəfələrlə ölümlə nəticələnən yol nəqliyyat hadisələri baş verib və verməkdə davam edir. Ümid edirik ki, aidiyyatı qurumlar təksə söhbət açdığımız yolun deyil, qaranlıq qalan hər yolun işıqlandırılması istiqamətində zəruri tədbirlər görəcəklər. Ümid edirik ki, bundan sonra nə yolumuz, nə də həyatımız zülmətə qərq olunmayacaq.